Salam, hər vaxtınız xeyir olsun. Bugün sınaq 4 izah edirəm. Başlayaq. MS Excel 2009 proqramında vərəqlər arası istinad hansı işarə ilə həyata keçirilir? Bu sualımızın cavabı nida düyməsidir, yəni nida işarəsidir. Nida işarəsi vasitəsilə vərəqlər arasında istinad yaratmaq mümkündür. 22-ci sual. Sənədə əlavə edilmiş header haqqında hansı fikir yanlışdır? Header bilirik ki, insert link tabından əlavə olunur. Sənədin yuxarı hissəsində verilən kalend tutullardır. Biz deyəcəyik ki, indi bu cavablara uyğun hansı headerə aid deyil. Sənədin yuxarı hissəsində verilmiş sərlövhədir. Bəli, kalend tutul elə sərlövhə deməkdir. Bu əmr vasitəsilə sənədi nömrələmək mümkündür. Bəli. Tutalım ki, sən header yerinə hər vərəqə fərqli sərlövhə tətbiq edərsən, hər səhifəyə də fərqli nömrə yazarsan, bu da nömrə olmuş olar. Bu düz doğrudur. Insert link tabından əlavə edilir. Bu da doğrudur. Layout tabından hər səhifəyə müxtəlif header verilə bilər. Bu da doğrudur. Yazılıb ki, Y variantı. Insert link tabından shapes'dən header əlavə etmək mümkündür. Xeyr. Yadınızda saxlayın ki, heç bir vaxt shapes, yəni fiqur header ola bilməz. Header bölməsinə siz mətn yerləşdirə bilərsiniz, bax bu sənədin yuxarı hissəsinə. Şəkil yerləşdirə bilərsiniz, amma heç bir halda fiqur yerləşdirə bilməzsiniz. Bunu mütləq şəkildə yadınızda saxlayın. Accessories papkasına saxlanılır. Demişdik ki, Accessories papkasına saxlanılır standart proqramlar. Məsələn, WordArt, ondan sonra Notepad və digər proqramlarımız. Məsələn, deyək də, Paint proqram və digərləri. Onlar harada saxlanılır? Accessoriesdə. Göndərilən elektron məktubda mövcud olmayan ünvan göstərilərsə hansı hal baş verilir? Tutalım ki, göndərilən elektron məktubda mövcud olmayan ünvan var. Məsəl üçün deyək, mən göndərirəm, bura yazılır. Kimdən? Mən məsələn, buraya kimə göndərmək istəyirəmsə, bunun qabağını bura boş yazsam, yəni ümumiyyətlə mövcud olmayan bir ünvan göstərsəm, məktub getməyəcək. Yəni, orada mövcud olmayan ünvana necə getsin? Məktub səhv barədə məlumat göstərir. Bu məktub ləğv edilir. Xeyr, məktub ümumiyyətlə göndərilir. Məktub istənilən halda çatdırılır. Xeyr, məktub internetdə yuxarı çıxır. Xeyr, məktub ümumiyyətlə göndərilmiş. Baxın, mövcud olmayan ünvan deyir. Mövcud olmayan ünvana mən necə göndərim? Cavab olacaq C. Ambar verilənlər bazası verilmişdir. Miqdar sayısı üzrə artma sırasını çeşidləmək. Miqdar sayısı buradır. Gəlin əvvəlcə deyir, artma sırasından. Ən balaca qiymət burada 5-dir. Onda nömrəsi 9-dur. Yazdıq bura 9. Sonra var 9 nömrə. Burada yəni bu nömrəsi də 4-dür. 9-dur. Sonra 10 var. Onda nömrəsi 5-dir. Sonra baxıram 16 var. Yəni 6-dır bunda nömrəsi. Sonra baxaq 16-dan sonra burada var 20. Yəni 1. Sonra baxaq burada 27 var. 2. 27-dən sonra rəqəm 3 var, yəni 34. Digərlərini heç düzməyə ehtiyac yoxdur. Bizə sıçan malının nömrəsini soruşur. 1, 2, 3, 4, 5, 6 və 7. Deyəcək ki, sıçan haqqında mal 7-ci yerdə duracaq. Cavab olacaq B. Unicode sistemində aşağıdakı verilmiş məlumatın həcmini hesablayın. Bu sualda qarışıqlıq var, yoxsa yox? Hər bir simvolun Unicode kodlaşma simvolu yığıldığını nəzərə alaraq uyğunluğunu müəyyən edin. Deyir ki, hər bir simvol Unicode'da yığılıbdır. Nə qədər yer tutacaq? Bax, 512 simvolumuz var. Unicode'da yığılıbdırsa, bax, 512 simvolumuz yaddaşda nə qədər yer tutacaq Unicode'da? Deyəcək ki, hər bir simvol 2 byte yer tutur deyə deyəcək 1024 byte. Deməli, 1024 byte harada var? D variantında. 1-ə yazacağıq D. Sonra deyir 1792 deməli simvol var. 1792 simvol Unicode'da da hər bir simvol 2 byte yer tutur deyə vurarıq 2-yə. Burada da qalacaq deməli 4, 18 bir yadda, 34 bir yadda 35. 35804 byte. Əgər 3584 daha doğrusu byte yoxdursa cavablarda biz bunu bitə keçirməliyik. Byte-dan da bitə keçən zaman 8-ə vurmalıyıq. Onda bunu vursaq 8-ə. 4 dəfə 8-imiz 32, 3 yadda. 8 dəfə 8 64, 3 də yadda 67, 6 yadda. 5 dəfə 8-imiz 40, 6 da yadda 46, 4 yadda. 8 dəfə 3-ümüz eləyəcək 24, 4 də yadda 28. 28672 bit. Harada var? B variantında. Buraya yazacağıq B. 1-ə D, 2-yə B. Baxaq harada var? 1-ə D, 2-yə B. Deməli, burada var. Sonra davam edək. 2048 simvol. 2048 simvol Unicode'da tutacaq bu 4096 byte. 4096 byte da yoxdursa, biz bunu bitə çevirsək, bitə çevirəndə 8-ə vurmalıyıq. 8-ə də vuranda bu eləcək 32768. O da var Y variantında. 3-ə Y yazsaq. 3-ə Y burada var.
Burada var, burada var. Bunu tullasaq, tulladıq, getdi bunu. Biz B-yi yazmışdıq 2-yə. Ona görə bunu da atacağıq, bunu da atacağıq. Cavab qalacaq C. Amma 1-ə yazmışıq A və D. A variantı 8192 bit qeyd eləmişik. A variantda dedik 512 simvol, yəni 1024 bayt yer tutur. 1024 baytı da belə deyək. Baytla yoxdursa biz bunu 8-ə vuracağıq. Bu da eləyəcək 8192 bit. Bəli, A variantı da buna uyğun gələcək. Cavab olacaq C variantı. Onluq say sistemində verilmiş ədədlərə ikili say sisteminə bərabər olan ədədləri müəyyən edin. Deməli, biz bunun məcburi hamısını bir-bir çevirək. 87-ni bölsək 2-yə düşəcək 43 dəfə. Bu da eləyəcək 86 qalıqda 1. 43-ü bölsək 2-yə 21 dəfə qalıqda 1. 21-i bölsək 2-yə 10 dəfə qalıqda 1. 10-u bölsək 2-yə 5 dəfə qalıqda 0. 5-i bölsək 2-yə 2 dəfə qalıqda 1. 2-ni bölsək 2-yə 1 dəfə qalıqda 0. Tərsinə yazsaq 101, 0, 1, 1, 1, 0, 1, 1, 1. Deməli, baxaq görək belə bir cavab harada var. 101, 0, 1, 1, 1. Deməli, 1-ə cavab olacaq D. 1-ə D olan bir dənə variant var. O da Y variantıdır. Heç digərlərinə vaxt itirməyə ehtiyac yoxdur. Home tabının paragraf qrupasına aid olmayan əmr hansıdır? Baxın, Home tabının paragraf qrupasında çeşidləmə əmri var, numbering əmri var, bullet əmri var, line space əmri var. Amma şriftin ölçüsü paragrafda nə qəsdin? Şrift ölçüsü aiddir font qrupasına, font size əmri də oradadır eyni zamanda. Neyman arxitekturasının əsas prinsiplərini müəyyən edin. Neyman demişdi ki, kompüter proqramı idarə olunur, bəli. İkinci baxın, deyir, kompüter proqramı idarə oluna bilər. Xeyr, iki olan variantları tullayaq geçsin. Sonra kompüter paralel ünvanının vaid yaddaşa malikdir. Paralel yoxsa ardıcıl? Bax, bu səhvdir. Kompüter ardıcıl ünvanının yaddaşa malikdir. Bəli, 4 tamamilə doğrudur. Əmrlərlə verilənlər arasında aşkar bir şəkildə fərq yoxdur. Tamamilə doğrudur. Bir də bizim birinci işarətimiz doğruydu. Və baxır sonra. Verilənlərin təyin edilməsi apparat səviyyəsində aparılır. Xeyr, proqram səviyyəsində aparılır. 7-ci də doğrudur. Deyir, proqram səviyyəsində aparılır. Yəni, bayaq dediyimiz fikrin əksi, düz olan versiyası. 1, 4, 5, 7. Yəni, D variantı bu sualın doğru cavabıdır. Gəldik Excel-dən, bax, belə bir suala. Deməli, A1-in qiyməti var, B1-in qiyməti var, C1-in qiyməti yoxdur. Biz ona deyəcəyik bir X. Aşağıda hesablasaq, A1 bölünsün 2. Yəni, 2 bölünsün 2, 1 eləyəcək. Üstə də 4-ü gəlsək, buranın qiyməti olacaq 5. Aldığımız qiyməti qırağa yazdıq bir yerə. Sonra buranı hesablayaq. C1 vurulsun 3. Yəni, C1-imiz X, 3-ə də vursaq 3X eləyəcək. Çıxaq B1. B1-in də qiyməti 4. 3X çıxaq 4. Buranı hesablayaq. 3 vurulsun A1. Yəni, 3-ü A1-ə 2-yə vursaq eləyəcək 6. Üstə də B1-in qiyməti, yəni 4-ü gəlsək, buranın qiyməti eləyəcək 10. Deməli, mən bayaq birinci yerə 5 tapmışdım. Onu yazdım birinci yerə. Sonra da 3x minus 4 tapmışdım. Ən yekunda da 10 tapmışam. Aha. İndi bax, mən baxıram nəyə? Baxın. 5 var, 10 var. 5, belə deyək, 10-un yarısıdır. Düzdür? Mən bu 10-u götürüb buraya yaza bilərəm. Çünki ən böyük dilimə ən böyük rəqəm uyğun gəlir. Və baxırıq ki, 5 onda buradırsa, 25%dirsə, onda deməli burada deyək, eyni qiymətə malikdir. Yəni, burada nə qalır onda? 3x minus 4 qalır. Düzdür? Və biz də demişdik ki, baxın, faiz eynidirsə, onda bunların kəmiyyətlər də bir-birinə bərabərdir. Yəni, 3x minus 4 bir-birinə bərabər olacaq, 5-ə bərabər olacaq. Oradan 3x bərabərdir 9-a, x də bərabərdir 3-ə. Və səlam, bu sualın cavabı olacaq 3. Yəni, cavabı olacaq A variantı. Keş yaddaş nə üçün istifadə olunur? Baxın, keş yaddaş mikroprosesoruna, yəni biz ona CPU deyirik, CPU və RAM yaddaş arasında yerləşən bir sürətləndirici yaddaşdır. 2 səviyyəsi var. Birinci səviyyəli keş, ikinci səviyyəli keş və sürətləndirmə işinə baxır keş yaddaş. Biz variantlardan o söz axtaracağıq. Deyir ki, tətbiqi proqramların işlənməsi mühitini yaratmaq üçün xeyr, əməli yaddaşa müraciəti gücləndirmək üçün. Bax, ən doğru cavab budur. Əməli yaddaşın müraciətinin sürətli olmağı üçün istifadə olunur. Sistem proqram təminatını təşkil edən proqramlardan biridir. Baxın, sistem proqram təminatına sizə bir açar yol demişdim. 3 dənə əməliyyat sözü var. Bu sözü axtarması bax, biz də tapdıq. Əməliyyat örtüyü və salam. Yazdıq, getdi. Aşağıdakılardan hansı şanj case seçimlərinə aiddir? Yəni, registrdə şanj case'in rejimlərindən biri də lower case'dir. Yəni, kiçik hərflər. Biri 1 olacaq. Small caps, kiçik baş hərflər. Capitalist first letter sentence, belə bir deməmişdik. Bir dəqiqə. Aha, capitalist easiest word, sözləri böyük yazılacaq. Bəli, bu da var. Və axırıncıya baxaq. Gün adlarını böyük hərflə yaz. Belə bir rejimdə deməmişdik. Altıncını biz variantlarda ümumiyyətlə çıxsaq.
Və bir də 100% demişdik ki, 1 və 5 var. Bir dənə diqqət eləsəz, dördüncü deyir Santan case. Santan case cümlədəki kimi, bəli, o da var. Deməli 1, 4, 5 bu sualın doğru cavabı olacaq. Video yaddaş nə üçündür? Baxın, video yaddaş monitorun ekrandakı ayarlarını yadda saxlamaq üçündür. Biz deyəcəyik ona A variantı qrafik rejimində informasiyanın ekran üzərində nöqtələrin piksellərin verilməsi üçün xeyir. Prosesorla video plata arasındakı informasiyanın bölgəsini gücləndirmək üçün xeyir. Monitorun ekranı çıxarılan kodlaşdırılmış və video təsvirlərini saxlamaq üçün. Bax, ən doğru cavab budur. Yəni monitorun ekranı çıxarılan kodlaşdırılmış informasiyalarını saxlamaq üçün video yaddaşdan istifadə edilir. Təqdimat proqramı barəsində hansı fikir doğrudur? Yəni PowerPoint proqramı haqqında. Təqdimatda silinmiş slide recycle binə saxlanılır. Bunu saxlayaq. Silinmiş slayd vərəqəsi. Slayd vərəqəsi deyir. Slayd vərəqəsi xeyr, saxlanılmır. Amma slaydın özünü silsək, bəli, o saxlanılacaq. Slaydların nömrələri lentin slide show tabından yerləşdirilir. Xeyr, slide showdan yox, insert link tabından text slide number əmri vasitəsilə nömrələyə bilərsiniz. Slaydların rəng sxemi lentin insert tabına verilir. Xeyr. Slide obyektinə verilmiş animasiya lentin home tabından silinir. Xeyr. Təqdimatın hər bir sayını müxtəlif aşağı sərləfəli yerləşdirmək olar. Bəli. Bu tamamilə doğrudur. Biz header footer əmrini yerləşdirərik. Hər slayda da fərqli sərləfə verə bilərik. JPG və PNG üçün ümumi olan cəhəti seçin. Mən gördüm ki, bunlar grafikə aiddir. Qrafik fayllara aid. 100% cavabım da 4 olacaqsa, yeni tullayaq geçsin, yeni tullayaq geçsin. Sonra baxıram ki, video fraqmentləri saxlamaq üçün 3 olmayacaq. 3 olan variantlarda tullayaq geçsin. Deməli, qalaq 2 dənə variantın arasında. Deməli, baxaq. Sıxılma üsulundan istifadə olunmur. Aha, bundan şübhə ilə yanaşaq. Çünki sıxılma olur. Vektor təsvirini saxlamaq üçündür, raster təsvirləri saxlamaq üçündür. Yalnızda saxlayın ki, bunlar raster təsvirləri üçündür. Yəni, 6 olacaq mütləq bizim cavabımızda. Ona görə avtomatik cavab çıxır D variantı. Baxın, bir də internetdə geniş istifadə olunur. Bəli, JPG, PNG istifadə olunur. Amma belə deyək, ən çox geniş şəkildə bunlar deyil. Yəni, ən çox geniş şəkildə istifadə olunan TIFF versiyası var. Onlar sıxılmış versiyada olur. Yəni, onlar ən çox istifadə olunur. Amma bunlar da istifadə olunur. Ona görə cavab qalacaq D. Elektron hökumətin əsas fəaliyyət prinsiplərinə aid deyil. Mövcud qanunvericilik tələblərinə riayət edilməz. Bu, hər halda belə deyək, aid olacaq bir prinsipdir. İkinci amma məntiqsizdir. Sənədlərin kağız şəklində saxlanması xeyr, elektron hökumət deyil. Yəni artıq virtual platformadır, yəni kağız dövrü deyil. Ona görə 2 olacaq biri. 2 dənə variant arasında qalırıq. Baxaq. İstifadəçilərə sənədlərin uzun müddət ərzində hazırlanıb təhvil verməsi xeyr, heç də uzun yox, qısa müddətdə biri də 3 olacaq. Adi məsələ cavab D variantıdır. Dövlət qurumları arasında səlahiyyətləri və məsuliyyət bölgüsü, yəni ağla batan bir məsələdir. Ümumiyyətlə elektron hökumətdə dövlət vətəndaş, hökumət vətəndaşlar deyirlər, dövlət biznes və dövlət sektoru qrupları var. Bax bu məsələn 4-cü dövlətdir. İşçilərə əmək haqqının vaxtında verilməsi təmin edir? Xeyr. Yəni elektron hökumət işçiyə əmək haqqı vermir. O müəssisənin belə deyək, özünün bir daxili işidir. Yəni cavab olacaq 2, 3, 5. Şəkildə oxla göstərilən əmr yerinə yetirildikdə nə baş verəcək? Baxaq görək oxla yetirilən əmr haradır? Göstərilən əmr hansıdır? Bax bura nəzərdə tutulur. Align right. Deyir ki, align right, yəni sağ istiqamətdə fiqur yerləşdiyi istiqamətdən sağ istiqamətə fırlanacaq. Bax, qeyd olunmuş obyektlər onların yerləşdiyi sahənin sol sərhədinə nəzərən düzülür. Bir dənə baxaq görək, başqa qeyd olunmuş bir yer yoxdur ki. Yox, elə burada, hə. Yox, deyəcək ki, sol hissəyə yox, right deyir. Sağ hissəyə. Sol sərhədə nəzərən düzülərək qruplaşdırılır, xeyr. Sağ sərhədə nəzərən düzülür. Cavab olacaq. Deməli, C variantı. Proqramla qurğuların paralel işlənməsi prinsipi neçənci nəsil kompüterlərdə baş verdi? Burada cavabımız olacaq 3-cü nəsil cavab, yəni D variantıdır. Taskbarın kontekst menüsünə aid olmayan əmr, baxaq, sort by'dir burada cavabımız. Sort by desktopa aid olan bir əmrdir. 2025-ci ildə imtahanda bu düşmüşdü. Çeşidləmənin növləri. Ada görə, ölçüyə görə, əlavə olunma, daha doğrusu düzəliş olma tarixinə görə kimi çeşidləyə bilərik. Monoxrom təsvir yaddaşda 256 bayt yer tutur. Təsvirin pikselləri maksimal sayını müəyyən edin. 256 bayt yer tutursa, biz bunu bitə çevirməliyik. 256-nı. Axı, burada piksellərin sayı, belə deyək, bitlə olur. Baytdan da bitə keçəni 8-ə vurmalıyıq. Yəni, daha doğrusu, belə eləyək də, rahat işimiz geçsin. 2 üstündə 8-i vursa 2 üstündə 3-ə. Bura eləyəcək 2 üstündə 11. Yəni, 2048. 2048 bit maksimal saydır. Cavab olacaq 2048.
8192 ədədinin ikili hissəsinin çevirməsindən alınan birlərin sayı sıfırların sayına nə qədərdir? 8192 köksündə 13-dür. Biz bunu belə deyə bilərik. 1 dənə 1, 13 dənə də 0. Nə qədər çoxdur deyir. Birlərin sayı 1 dənədir. Sıfırların sayından nə qədər çoxdur? Hə, burada şərtdə səhvlik var. Birlərin sayı sıfırların sayı azdır deyir. Hə, axırına diqqət etməmişəm. Azdır deyir. Aha, bir dənə birimiz var. 13 dənə də sıfırımız var. Nə qədər deyirsə bir-birindən çıxacaq. Yəni 13 çıxılsın 1 bərabər olacaq 12-yə. Cavab olacaq 12. Sosial şəbəkələr seçin. Yandex sosial şəbəkə deyil. Rambly sosial şəbəkə deyil. Deməli, LinkedIn-dir, Google Plus-dır, bir də Badodur. 3, 4, 6 deməli bizim sosial şəbəkələrimizdir. Verilmiş elektron cədvəl fraqmentinə əsasən C15 xanasının qiymətini tapın. C15-də nə deyir? C13 ilə C14-ün toplanmağını. Burayı gəlin həll eləyə əvvəlcə. Average B13, B15. Average ədədi ortadır. Buranın ədədi ortasını tapsam, 4 ilə 8-i toplasaq 12, üstə şüqəs 15, 3-ə bölsək, ədədi orta axı toplayıb sayına bölürdük. Burada cavab olacaq 15 bölünsün 3, yəni 5. Maksimum A13 A15 arasında. Maksimum A13 A15 arasında da maksimum ədəd 6-dır. Burada yazarıq 6. İndi bax C13 ilə C14-ün cəmini soruşur. 6 üstə gəlsin 5. Burada cavab olacaq 11. Və onu müəyyən edeyim. Modem, marşrutlayıcı, router, körpü. Modem belə deyil. İnternetə çevirir. Telefon xəttinə gələn siqnalları internetə çevirir. Deyək, rəqəmsal informasiyanı, telefon xəttləri. Aha, telefon xətti deyib gördümsə bu modemdir. 1-ə 1. Routerdə belə deyəcəyik. Müxtəlif. Müxtəlif topologiya, müxtəlif deyək ki, topologiya və protokol. Amma bax, burada nə yazır? Müxtəlif topologiya eyni protokol. Bu birincidir, körpünündür. Bunu yazacağıq burada D. Digər digərlərinə baxaq. Şəbəkə səviyyəsində işləyən və paketlər şəbəkədən digər ünvanlayan qurğudur. Bəli, bu bax routerin həm də bu şərti budur. Deməli deyəcək ki, 1B, 2A, 3 dedik ki, D variantıdır. Bu da sınaq 5 buradan başlayır. Uğurlar. Bir dənə geri gəlmişkən deyim, segment sözünü görsək, burada cavab olacaq switch-a. Bunu yadınızda saxlayın. Nəsə hiss edirəm, bu düşəcək. Segment switch-a aiddir. Nazik adapterlərə qoşanlar konnektorlardır. Konnektorlar. Və belə bunlar hamısını da dedim. Bunları da diqqətlə yadınızda saxlayın.